Dekabrın 18-dən etibarən güzəşli mənzillərin satışına başlanılacaq. Mənzil inşaatı Dövlət Agentliyinin ikinci layihəsi olan Hövsan Yaşayış Kompleksində yerləşən 501 mənzilin satışı həyata keçiriləcək. Bu kompleksdə yerləşən 501 mənzilin satışı prosesinə dekabr ayının 18-də səhər saat 11-də başlanılacaq və 28 dekabr tarixinə dək davam edəcəkdir. Bununla yanaşı Mənzil İnşaatı Dövlət Agentliyinin sərəncamında olan mənzillərin güzəşlə əldə edilməsi qaydasına əsasən gözləmə qaydasında mənzillərin seçimi isə 22 dekabr tarixində səhər saat 11-də başlayacaq və 28 dekabr tarixinə dək davam edəcəkdir. Qeyd edim ki, mənzillərin seçimi prosesi elektron hökumət portalı üzərindən güzəşli mənzil sistemi vasitəsilə həyata keçiriləcək. Güzəşli mənzil sistemində elektron kabinetə sahib olmuş bütün vətəndaşlar qeydiyyat tarixindən və sıra nömrəsindən asılı olmayaraq mənzillərin seçimində iştirak edə biləcəklər. Onu da əlavə etmək istərdim ki, satışa çıxarılan mənzillər 1, 2 və 3 otaqlıdır. Bütün mənzillər tam təmirli şəkildə vətəndaşlara təhvil veriləcəkdir. 1 otaqlı mənzillərin qiyməti 32 min manatdan, 2 otaqlı mənzillərin qiyməti təxminən 42 min manatdan, 3 otaqlı mənzillərin qiyməti isə 57 min manatdan başlayacaq. Mənzillərin əldə edilməsi həm güzəşli ipoteka krediti vasitəsilə, həm də öz vəsaiti öz hesabına ödəniş üsulu ilə həyata keçiriləcək. Güzəşli mənzillər üçün müraciət edib qısa zamanda hazır təmirli evinə köçən ailələr bu mənzillərin olduqca rahat olduğunu bildirdilər. Üstəlik yaşayış üçün lazımlı olan bütün obyektlərin kompleksin daxilində olması ailələrin işini bir az da asanlaşdırıb. Otaqlı mənzili biz sentyabrda olan satışda almışıq, ipoteka şərtləri ilə. Çox yaxşı keçdi satış, şəffaf keçdi, sənədləşmə də çox asan baş verdi. Kompleksdə gördüyünüz kimi bağça, məktəb, poliklinika var. Şəhərin müxtəlif istiqamətlərində gedən marşrut xətləri var. İsti suyu, soyuq suyu daimidir. Yəni mətbəx mebelinlə təmin olunub. Bu da əlavə məsəl üçün gəlir, tələb eləyir. Mətbəx mebeli var. Həyətində parkı var. Uşaq da arxanda aşağı düşürdürük. Bağçası yaxındır. Xatırladaq ki, Hövsan Yaşayış Kompleksi ümumilikdə 20 hektar ərazidə yerləşir. 11 yaşayış binasından ibarət olan kompleksin içərisində 2 uşaq bağçası, ümumtəhsil məktəbi, həmçinin tibb mərkəzi də istifadəyə verilib.